Rusiyanın Ukrayna'da apardığı hərbi əməliyyatlar 2024-cü ilin ilk günlərindən daha gərgin formada davam etməkdədir. Rusiya ordusu hücum taktikasını gücləndirib. Münaqişənin hazırki qızğın fazasında Rusiya cəbhəsindəki hərbi vəziyyəti ekspertlər isə ölkənin xeyrinə qənaət bəxş edir. На данном этапе в зоне проведения России специальной военной операции Россиянин в Украине да apdığı hərbi əməliyyatların gedişində hazırki mərhələdə bir neçə hadisə baş verir. İlkin olaraq Rusiya ordusu müdafiə olunmaqla yanaşı həm də hücum taktikasından istifadə edir. Yəni biz hazırda qabaqçıdan itirilmiş əraziləri qaytarırıq. Bundan əlavə Ukrayna ordusunun nəzarətində olan yeni əraziləri də nəzarətə götürürük. Rus ordusu metr-metr, kilometr-kilometr əraziləri nəzarətə Китовый. И русские войска продолжают uh, отбивать метр за метром, километр за километром. Весьма успешно все проходит на Купянском направлении. Купянск. Истегаметинда бу хадсэлер даха ухурлы джариян идиш. Украина ордасы Дапорожьи истегаметинда ды хич не дэ бильмир. İndi taktiki vəziyyət onu göstərir ki, yaxın gələcəkdə Ukrayna ordusu bütün istiqamətlərdə kütləvi şəkildə geri çəkiləcək. Bu həm ekspertlərin rəyi idi, həm də real vəziyyətdir. Real situasiya. Hərbi ekspertin fikrincə, hava zərbələrini intensivləşdirən Rusiya ordusunun üstünlükləri çoxdur. Ordunun müasir silahlarla təminatı da nəzərə alınarsa, yaxın gələcəkdə Rusiya müharibənin gedişində əsas dönüşü reallaşdıracaq. Bliжайшее время наступит вообще, в принципе, кардинальный перелом в боевых действиях. Yakın zamanlarda Ukraynada aparılan hərbi əməliyyatlarda kökündən dəyişikliklərin şahidi olacağıq. Bu sadəcə söz deyil, bunu qərbli ekspertlər də deyir. Biz Rusiya ordusunun kəşfiyyat xarakterli informasiyalar da hərbi texnikada dəfələrlə üstünlüyünü görürük. Silah-sursat ehtiyatı da üstünlüklərindəndir. İndi zərbələr Ukrayna ordusu ilə müqayisədə 5 dəfə çox intensivliklə endirilir. Buna görə biz əlbəttə vəziyyətin yaxın zamanda kardinal dəyişməsini gözləyirik. Bundan başqa prezident Putin qeyd etdi ki, bu fərsolağını genişləndirmək lazımdır ki, Ukrayna və onun qərbli tərəfdaşları Rusiya ərazisinə zərbələr endirməsin. Mən hesab edirəm ki, Əsad vəzifə Donetsk və Luqanskin birdəfəlik qaytarılmasının özündə etibar edir. Kharkiv, Sumska vilayətləri, məhz Kharkivdan Belgorod Voronejə Kurskazərbələr endirilir. Şübhəsiz ki, Rusiya NATO ilə gedən hərbi əməliyyatlarda qalib çıxacaq. Onlar Ukraynanı Rusiya qarşı istifadə edirlər. Təəssüflər olsun ki, Ukrayna əhalisi fəcizəvi itkilər verir. Xatırladaq ki, Rusiya Ukraynada 2022-ci ilin fevralın 24-də xüsusi hərbi əməliyyatlara başlayıb. Müharibə 2-ci il dönümünü tamamlaq üzrədir. Rusiya rəsmiləri Ukrayna ilə danışıqlara hazır olduğunu bəyan etsə də, qarşı tərəf bu prosesdən imtina edir. İqbal Qaroğlu, Real Televiziyasının Rusiya bürosu, Moskva.